Hoş gelmişsiniz aziz qonaqlar. İstəkli qohumlar, hörmətli məclis iştirakçıları. Hər birinizi mən Cəsur qardaşın adından salamlayır. Hər biriniz anış olsun deyir. Və ömrünüz belə şənliklərdə toy ziyafətində olmaq arzusu ilə hər biriniz anış olsun deyirik. İstəyədi istirahətinizin biraz da mənalı, gözəl təravətli olması üçün sözü musiqiçilərə verək, gözəl bir muğamla sizləri salamlasınlar. Bugün sizlər üçün də, bizlər üçün də əziz olan çox gözəl, möhtəşəm sənətçilər bugün məclisimizdədir. Mən istəyədim gözəl tarizənimiz olan Cahit müəllimi salamlayayım. Qarmon ustası Zahid müəllimi salamlayayım. İstəyədim mən Nağarada Məhəmməd qardaşımı salamlayayım. Sintizatorda Ədalət müəllimi salamlayayım. Gözəl müğənnimiz olan Nicat qardaşımı salamlayayım. Və gözəl xanəndəmiz olan hamımızın sevə-sevə istər efirlərdən, istər video zapislərdən, istərsə də canlı toyxanalardan izlədiyimiz Xəyal qardaşıma xoş gəldin eləyim. İlk anda sözü sizlərə verək. Bu gözəl məclisi gözəl bir muğamla açılış elan eləyək. Buyurun. Çox sağ ol Çingiz müəllim, söz verdiyinizə görə biz də təbrik edirik. Cəsarət həm ki göz aydınlığı veririk. Allah evladın xoşbəxt eləsin. Bütün əyləşən insanların Allah hamısının qapısında belə mağar qurulmasını arz edirəm Allahdan. Qoy Allah Taala nə qədər evlad toyu gözləyənlər varsa hamısına can sağlığı ilə, xoşbəxtliyi ilə Allah evlad toyu qismət eləsin. Evlad toyu görənlərə nəvə toyu qismət eləsin. Bizim fikrimiz, amalımız budur ki, həmişə belə gözəl məclislər olsun, toylar olsun. Atalar, analar can sağlığı ilə evladına toy eləsin. Şəhriyar qardaşım, gözlərin aydın olsun. Bu göz aydınlığından sizə də düşür bir qardaş kimi. Allah mübarək eləsin. Qoy Allah xoşbəxt eləsin. Təbrik eləyirəm sizə. Sağ olun. Zülfü pərişanımdadır. Harda olsan ey pəri, könlüm sənin yanındadır.
Eşki derdiyle hoşam el çək əlacımdan təbib Qılma derman ki həlacım zəhri dermanındadır Çəkmə damən naz edib üftadələrdən fəhmi qıl Göylərə açılmasın əllər ki dermanındadır Gözlərim yaşın görüb şuur etmə nifrət ki bu Olməməkdəndir ki ləli şəkkər əfşanımdadır Bəs ki xasiyyətindədir qəti həyat Ol həyat əhlinə heyranam ki hicranındadır Ey Füzuli Mütləq açılmaz şəmi yanmadan Tablar ki sümbülündə rişteyi cananındadır Leyli söyleyin çoklar değil kim ben de aşıkım Leyk mezmum tek onun bir dağı dar yoktu Külleri Havası çok güzel Neyleyim billah Bu deryanın kenarı yok Yok Sen ne beslersen Bu telanın nebatını düşer Ben bu dağı çok dolandım Bir şikar yoktur yok Gel anam kurban Öleyim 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 Yeryüzünün eşrefi sade bir insandı birin Her yaranmış köçeceği havada mehmandı birin Yaradan gör necə zəngin yaradıb dünyanı Hər gülü, hər çiçəyi dərdlərə dərmandır bilir Ey bəşər oğlu Ey bəşər oğlu düşün Adəmi həm Həvvanı Çünki babamız həm nənəmiz əsli müsəlmandır bilir Bir kəsin ki qəlbində olsa əli rəhmi əgər İki dünya o kəsə cənnət-i rizvandı bilir Nəsihət fayda verməz nakəsi nadanlara Çıxaran yoldan onu dəhridə şeytandı bilir Sən də Məmməd Bağra əhli müsəlman kimi bax Ki onun kəndi, kəndi nardarandı bilir Ay koşan zamanıdır ki yar mene hem zamanıdır Bezmin cegay yan ile aşkı cinan idi Devlet Kur'an edin bəxtin mene cevalıdır Demler, o demler bir zaman, o zaman deyak Ay hicrinə yer görmüş idi müftəlalərin Dildən dilə yaşıtmış idi maceralərin Bir kamran demler O demler bir zaman O zaman
olsun, şey olsun. Belahımız yürekten değil. Bu toy mübarek olsun. Boşa düldürmüşsen daha bende can kalmadı, daha bende hal kalmadı. O hal ne kaldı, düze düldürmüşsen. Ye görüm ne kaldı, boşa düldürmüşsen. Halın beni boşa düldürmüşsem. Pencerimi gümüşlerem, o kan ne kaldı, üze düldürmüşsem. Ye görüm ne kaldı, boşa düldürmüşsem. Çok sağ olun, hayal kardeşim, minnettarım bu güzel muğam için sizlere, tabi bir müşahitçilerin her birbirine.